Birinci xanım təkcə həyat yoldaşı deyil, dövlət başçısını xarici və ölkə daxili səfərlərdə sadəcə müşahidə etmir. Bu status onun üzərinə çox mühüm vəzifələr qoyur və o bu vəzifələrin öhdəsindən məharətlə gəlir. 1995-ci ildə Azərbaycan Mədəniyyətinin Dostları Fondunu yaradan birinci xanım xalqımızın maddi-mənəvi sərvətlərini tanıtmaq yolunda nəcib işə başlayır. Fəaliyyətinin mühüm göstəricisi isə rəhbərlik etdiyi Heydər Əliyev Fondunun timsalında əks olunur. O, diqqəti təhsilə, məktəbə, səhiyyəyə, uşaqların sağlamlığına, mədəniyyət proqramlarına yönəltdi. Məktəb tikintisi layihələri, məktəbə qədər təhsil müəssisələrinin yenidən qurulması, uşaq evləri, internatların inkişafına dəstək proqramı, yeni uşaq tərbiyə müəssisələrinin inşası bu sahədə ciddi keyfiyyət dəyişikliyi yaratdı. Birinci xanım valideyn himayəsindən uzaq uşaqlara sosial himayəni ənənə halına saldı. Ölkədə xeyriyyəçilik hərəkatına canlılıq gətirdi. Heydər Əliyev fondunu nəinki Azərbaycanda, dünyada xeyirxahlıq və mərhəmət ünvanına çevirdi. Biz diqqətimizi ölkəmizdə həllini tapmayan problemlərin aradan qaldırmasına yönəltdik. Biz Azərbaycanda çox əsrlik köklərə malik olan xeyriyyəçilik və mərhəmət ənənələrinə arxalanaraq köməyə ehtiyacı olan hər kəsin yanında olmağa çalışdıq. Azərbaycan mədəniyyətinin, musiqisinin, mədəni irsimizin, adət-ənənələrimizin qorunması, dünyada geniş təbliği Mehriban Əliyevanın ali məqsədləri sırasındadır. Onun çox şaxəli fəaliyyəti nəticəsində Azərbaycanın maddi və qeyri-maddi mədəni irs nümunələri UNESCO-nun müvafiq siyahılarında yer alır, muğam dünya musiqisinə çevrilir. Birinci xanım ölkəmizdə ziyarətgahların, məscid və ibadətgahların, dini abidələrin bərpası və tikintisinə böyük dəstək göstərir. Tolerantlığın və mədəniyyətlər arası diyaloğun təbliğinə böyük töhfələr verir.